Hər vaxtınız xeyir, əziz izləyicilərimiz. Bugün sizlərə 13 sotda yerləşən 2 mərtəbəli bağ evini təqdim edirik. Kanalımıza abunə olub, videolarımızı bəyənib, rəy bildirərək bizə dəstək ola bilərsiniz. Bağ evi Novxanı qəsəbəsində, Araz Supermarketin arxasında, dənizə gedən əsas yoldan 100 metr məsafədə yerləşir. Modern üslubda olan bağ evi orta təmirlidir. Tikilişində möhkəm və keyfiyyətli avadanlıqlardan istifadə olunub. Bağ evi 260 kvadrat metr olmaqla 5 otaq 3 sanuzeldən ibarətdir. Koridorun sol tərəfində 1-ci yataq otağı yerləşir. Ayrıca sanuzeli olan yataq otağı 25 kvadrat metrdən ibarətdir. Yataq otağı ilə üzbəyiz, koridorun sağında zal studiyadır. Ümumi 55 kvadrat metrdən ibarətdir. Zalın sol tərəfində 2-ci yataq otağı yerləşir. Bu yataq otağının da ayrıca sanuzeli var. 20 kvadrat metrdən ibarətdir. 2-ci mərtəbədə böyük zal yerləşir. Zaldan eyvana çıxış etmək mümkündür. Ətrafa gözəl görüntüsü var. Aşağı mərtəbə isə idman zalı etmək üçün çox əlverişlidir. Ümumi 55 kvadrat metrdən ibarətdir. Həmçinin zalın sağ tərəfində kombi otağı da var. Həyətində müxtəlif meyvə ağacları, işlərin 80% görülmüş böyük hovuzu var. Bütün kommunallar var. Hörmətlə Hİİ Daşınmaz Əmlak Agentliyi.